Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlərə Bərdədən bəhs edəcəyik. Xatirimdədir, müharibə dövründə Bərdə rayonu xüsusi qorunmalı olan rayonlar siyahısına daxil olunmuşdu. Bəzən düşmən topu, gülləsi hətta gəlib Bərdəyə, Gəncəyə qədər düşürdü. Elə bu vaxtlarda mətbuatda məlumatlar dolaşırdı ki, Bərdənin icra başçısı aradan çıxıb. O mənada yox ki, o sadəcə işə gəlmir. Gedib oturub Bakıdakı malikanəsində. İnternetdə dolaşarkən bu yaxınlarda qarşıma Vidadi Sayıf haqqında məlumat çıxdı. Yadıma həmin günlər düşdü. Öz-özümə dedim ki, niyə axı Vidadi Sayıfı tamaşaçılarımıza tanıtmırıq? Beləliklə, kanun üçün növbəti araşdırması Bərdə rayon icra hakimiyyətinin başçı Vidadi Sayıfla bağlıdır. Hazırlaşın, yaxın eləşin. Başlayırıq. Bir müddət öncə qonşu rayonun icra başçısı Nizaməddin Quliyev Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilmişdi. Göz çıxmış qardaşdan ibrət götürməyən, Nizaməddin Quliyevçilik ideologiyasından imtina etməyən, hələ də toxunulmaz bir güc olduğunu özünü inandıran və onu himayə edən qüvvələrin sarsılmazlığına arxalanan Bərdənin Firon rəhbəri Vidadi Sayıv maceralarına xoş gəlmişsiniz. Mətbuatda Vidadi Sayevin Bakıda, Bərdədə, Goranboyda, Ağza kənddə torpaq sahələri, obyektləri, Yevlaqda evinin, obyektlərinin və sərhəd qoşunlarına məxsus hərbi hissənin yanında firmasının 100 hektardan artıq əkin sahəsinin olması haqqında məlumatlar dolaşmaqdadır. Düzdür, biz kanalını araşdırma qrupu olaraq obyektiv və ətraflı araşdırmalarımızı davam etdiririk. Bu səbəbdən də hər zamanki kimi icra başçısının fəaliyyətini yaxından izləmək üçün onun rəhbərlik etdiyi rayonun yollarına, estetikasına, fəaliyyət istiqamətinə də nəzər yetiririk. Nə estetik cəhətdən yaraşıqlı, nə də yol cəhətdən hamar olmayan Bərdəmizin başçısı görəsən, quruculuq və abadlıq işləri üçün keçirdiyi çoxmilyonluq tenderlərin pullarını necə yiyib? Dövlət satın almaları saytında Bərdə rayon icra hakimiyyətinin keçirdiyi tenderlərə nəzər yetirərkən diqqətimizi bir məqam çəkdi. Düz bir il öncə, ötən ilin dekabrın 21-də Bərdə rayon icra hakimiyyətinin abadlıq işlərinin satın alınması, yolların əsaslı təmir işlərinin, yaşayış binalarının əsaslı təmir işlərinin satın alınması adı altında 3 tender layihəsi keçirib və hər 3 tenderin nə təsadüfdirsə eyni şirkət qazanıb. Bir gündə dəyəri 2 milyonluq 3 layihəni qazanan şirkətin adı isə Star Construction 12 Qapalı Səhmdar Cəmiyyətidir. Şirkəti araşdırdıqda isə bir xeyli maraqlı məlumatlar əldə edə bildim. Belə ki, nizamnamə kapitalı 2050 manat olan şirkətin sahibi Mir Sahib Bayramov Atamalı oğludur. 2016-cı ildən fəaliyyətə başlayan şirkətin adı bir çox müəmmalı tender oyunlarında hallanır. Araşdırmalarımız zamanı gəldiyimiz nəticələrdən də bəlli oldu ki, Mirsahib Bayramov
Bakı Şəhəri Təhsil İdarəsində Təchizat Şöbəsinin rəisi olub. Lakin hazırda İqtisadiyyat Naziri olan Mikail Cabbarovun Təhsil Naziri olanda Mirsahib Bayramovu işdən azad edib. Medianın yazdığına görə buna səbəb Mirsahib Bayramovun fəaliyyətində ciddi nöqsanların aşkarlanması olub. Araşdırmalarımız zamanı aydın oldu ki, həmin dövrdə məktəblərin də vəziyyəti bərbad olubmuş. Star Construction 12 GSC 2016-cı ildə fəaliyyətə başlayıb. GSC əvvəllər MMC kimi fəaliyyətini göstərib. Sonra 2018-ci ildə Star Construction MMC ləğv edilərək eyni adlı GSC yaradılıb. Sözügedən şirkət həm də Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində fəaliyyət göstərən Bakı Əsaslı Tikinti və Təmir MMC-nin paytaxtda abadlıq və təmir tikinti işlərinin həyata keçirilməsi ilə bağlı tenderlərin də qalibi olub. Şirkət 2020-ci ilin 3 ayında Bakı Şəhər Əsaslı Tikinti və Təmir MMC-dən ümumi məbləği 22 milyon dollardan çox olan sifariş qəbul edib. Əlavə olaraq qeyd edək ki, bu şirkət başqa iri məbləğli layihələrin də qalib olub. Şirkət 2020-ci ilin noyabrın 5-də Bakı Şəhəri Mənzil Kommunal Təsərrüfatı Departamentinin Binəqədi rayon NKTB-nin keçirdiyi Binəqədi rayon ərazisində yerləşən park və küçələrdə aparılacaq abadlıq işlərinin satın alınmasını qazanıb. Tenderin məbləği 183 min manat təşkil edir. Noyabrın 13-də Azərbaycan Respublikası Milli Arxiv İdarəsinin Bakı Şəhəri Həsən bəy Zərdabi küçəsi 593 ünvanında aparılacaq kommunal kommunikasiya xətlərinin çəkilişləri ilə bağlı satın almaların da qalib olub 95 min manat məbləğində. Azərbaycan Respublikası Milli Arxiv İdarəsinin Bakı Şəhəri Ziya Bünyadov Prospekti 3 və Həsən bəy Zərdabi küçəsi 593 ünvanında aparılacaq cari təmir işlərinin satın alınmasına da qalib olub. Həmin ilin noyabrın 19-da Axundov adına Milli Kitabxananın kommunal və kommunikasiya işlərinin satın alınmasını da ilə bu şirkət qazanıbmış 135 min manat dəyərində. Noyabrın 19-da Mədəniyyət Nazirliyinin Bərdə Regional Mədəniyyət İdarəsində maşın və avadanlıqların satın alınmasını da həyata keçirib. Rəsmi məlumatlara görə bu çox profilli şirkət 2019-cu ilin avqustun 10-da Azərbaycan Milli Arxiv İdarəsinin əsaslı təmir işlərinin icrasına dair 880 min manatlıq məbləğdə müqavilə imzalayıb. 2016-cı ilin martında yaradılan Star Construction MMC həmin ilin 3-4 aya ərzində Bakı Şəhər İcra Hakimiyyətindən tutmuş Ucar Mədəniyyət İdarəsinə qədər çoxsaylı dövlət qurumlarının keçirdiyi 27 tenderin qalibi olub. Cəmi 3 ay əvvəl yaradılan şirkətin hansı resurslardan ölkənin ən müxtəlif yerlərində eyni vaxtlarda təmir, abadlıq, avadanlıq təchizatlarının həyata keçirilməsi çox maraqlıdır. Beləliklə, tender maxinasiyaları hal-hazırda ölkədə ən çox rastlanan hal hesab olunur. Hətta vəziyyət o yerə qədər gəlib çatıb ki, İlham Əliyev nazirlərlə video konfransında, görüşlərin birində tender oyunlarından, icra başçılarının korrupsiyasından bəhs etmişdi. Həbs edilmiş icra başçıları təkcə bu Cəlilabad, Şəmkir rayonlarından söhbət getmir. Digər rayonlarda da tender prosedurlarını köbutcasına pozurdular. Yəni tenderlərin qalibləri dövlət xətti ilə aparılan layihələrin icrası ilə əlaqədar o dövlət alışların icrası ilə əlaqədar tenderlərdə adətən bir neçə icra başçısına ya da ki onun müavininə yaxın olan şirkətlər qalib gəlirdilər. Nə üçün? Çünki burada da rüşvətxorluq və mənimsəmə halları kütləvi xarakter alırdı. Və bu da dövlət büdcəsinə böyük ziyandır. Əlbir olub bir ay bir şir ilə ovladılar dövlət əmlakını tender ilə. Vidadi İsayevin bu tender maxinasiyalarından özünə qurduğu şərait və sərvətlər haqqında bir müddət öncə jurnalist Həbib Müntəzir məlumat paylaşmışdı. Biz də öz əlavələrimizlə həmin sərvətlərin bir hissəsini sizlərlə bölüşmək istəyirik.
Bakı Bakıxanov ev 39 ünvanında mənzil. MSK'nın rəsmi saytında seçicilərin siyasi ilə bağlı bölməsində əldə etdiyimiz məlumata görə qızı Aytən İsayeva Bakıxanovda Məhəmməd Hüseyin Hacınski ev 37 ünvanında yaşayır. Ev isə qardaşının adınadır. Həsən bəy Zərdabi 3153-cü məhəllə ev 7 mənzil 200. Şərq küçəsi ev 11B ünvanında xidməti mənzili. Oğlunun Bərdədə 100 min manatlıq çayxanası. Kürəkənlinin Bərdə rayon Qaçqın şəhərciyində ümumi sahəsi 100 kvadrat metr olan dükanı. Ana və uşaq kafesi. Bərdədə 2 mərtəbəli mağaza. Mixaylovka kəndində bir imarət. Ağcakənddə ikinci böyük villa. Xətai rayonu Babək prospektində 4 mərtəbəli 2 ayrı malikanə. 90GP 555 dövlət nişanlı Toyota Prado markalı avtomobil. Mercedes G63 AMG. Bərdədə Heydər Əliyev parkında kafe. Yevlaqda əzəmətli villa. Yevlaq Bərdə rayonunun üstündə balıq vətəcəri. Yevlaqda Bərdədə tərtərdə hektarlarla torpaq sahəsi, yaşa obyektləri, mənzillər. Rusiyada, Türkiyədə biznes və obyektləri. Bütün bunlar cəmaatın maaş kartlarından, idarə və müəssisələrdən yığılan atqatlardan, xalqdan oğurlanan pullardan alınan varidatın bir hissəsidir. Yeri gəlmişkən, deyək ki, Vidadə İsayevin yaxın qohumları da müxtəlif vəzifələrdə çalışır. Yoldaşı Sara Kəmaləddin qızı Bünyatova Yevlaqda arxiv idarəsinin müdürəsidir. Oğlu Tural İsayev, Yasamal rayon icra hakimiyyətinin sosial-iqtisadi inkişafının təhlili və proqnozlaşdırılması şöbəsinin baş məsləhətçisi vəzifəsində işləyir. Qardaşı Füzuli İsayev, Xaçmazın reyestr xidmətinin rəisidir. Qudası Fazil Həsən Əliyev, Baş Prokurorluqda İstintaqı Nəzarət İdarəsində rəisdir. Bacanağı Bərdə rayon icra hakimiyyətinin təmir tikinti işlərinə rəhbərlik edən Mahmud İsmailovdur. Vidadə İsayev, Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin həyat yoldaşının doğma əmsoğludur. Qaynı gömrük polkovniki Nazim İsayevin qaynatasıdır. İndi sizə agah oldum ki, Vidadə İsayevin bu qədər sərvətə sahib olması və özünü toxunulmaz hiss etməsinin səbəbi və səbəbkarları kimlər və yaxud da nələrdir. Yeri gəlmişkən, icra başçısı özünə sərvət toplayarkən 2-ci Qarabağ müharibəsinin qazisi dolanmaq üçün əziyyətlər çəkirdi. Təfərrüatları Bərdər oyun sakininin öz dilindən işləyik. Bax budur, qazinin yaşadığı yer yurt budur. Niyə bacımız baxmır, nə heç kim, heç kim. Kimə deyirik, yarvanca çəkiliş edib gedirlər. Bu vəziyyətə qazi yaşamaz da, yəni özünüz də bilirsiniz. Hansı zəmanədir ki, biz ləmpə işığına oturmuş. Baxın, baxın. Yo, böyle 3 ay canımızı qoyduq, torpaqda yaşadıq. Bax. Gördüyünüz kimi bax, torpaqda. Bax, torpaqda yaşadıq, verilən qiymət də budur bizə. Yəni budur. Bəzi də bacının da yanına yaxınlaşdım. Bacı deyir ki, bacı yanı mənə dediyin deyirəm də, yəni mən əlavə söhbət, yəni üstünə qoyub demirəm. Bacı mənə dedi ki, mən çəkə bilmərəm. Ev deyimsən, özünə ev deyimsən, get işığını çək. Bəs o boyda heç olmasa canımızı qoymuşuq da, yəni biz nə bilim, mən belə fikirləşirəm ki, mən Azərbaycanlı deyiləm. Mən onu belə fikirləşirəm. Yəni mən Azərbaycanlı deyiləm ki, biz bu boyda gedib canımızı qoymuşuq. Mən bir ildir bu lampa işığına dayanmışam bu evdə. Bax, bura bizim yolumuzdur. Bax, belə. Yoldur bura. İşığımız yoxdur. Bura bax, bizim evin qarşısıdır belə. Yəni, bir ilə yaxındır ki, buradayıq. Nə işığımız var, nə qazımız var, nə polumuz var, nə patologumuz var. Yəni, çox şəraitsiz bir vəziyyətdə yaşayırıq. Yoldaşım da xəstədir, özüm epilepsiya xəstəsiyəm. Yəni bizim işlərimizə heç kim baxmır. Yəni bax, müəllim, bax, baxın. Bax, bu vəziyyətdə yaşayırıq. Bax, bu şəraitdə. Baxın, hansı zamanədir ki, qazı bu vəziyyətdə yaşayır. Yəni, şığdakı ceyin çəkmişik şunurlarını. Yəni, heç kim köməkli eləmir. Yəni, budur. Bacının yanına getmişik. Bacı bizə deyir, siz özünüzü ev deyimsiniz deyəm, mən sizə işıq çəkməliyəm. Yəni, işıq dərəsinə də getmişik, prinzət aparatına da getmişik.
Yəni digər yerlərə belə getmişi bizim işimizə baxan olmayıbdı. Yəni bax bu vəziyyətdəyik. Baxın da müəllim özünüz də qazını bax. Bizim böyüyümüz prezidentimizdir. Biz başqa kimə şikayət edək, kimə deyək? Biz prezidentimizdən başqa heç kəsə deyə bilmirik. Başqa bizə kim köməkliyi eləsin biz bilmirik. Başından ağır travma almışam. Onun müalicəsini demirəm, yaşat fondu verir, sağ olsun. Prosto heç olmasa bizim bu şəraitimizə köməkliyi olunsun. Bax, patoloğumuz müəllim bu vəziyyətdədir, barımız bu vəziyyətdədir. Yəni sizdən artıq dərəcə xahiş edirəm ki, bizim yəni bu yaşayışımızı bir yerdə işıqlandırıb bizə bir köməkliyi edəsiniz. Bərdə rayon icra hakimiyyəti ilə bağlı olan araşdırmamızın da beləcə sonuna gəlib çıxdıq. Bizi izləməyə davam edin. Növbəti araşdırmamızda görüşmək ümidi ilə. Salamat qalın.